Hazırki dövrdə vəziyyət nəzərə alınaraq kommunal xərclərin sıfırlanmasına ehtiyac var. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsinin müzakirəsi zamanı millət vəkili Razi Nurullayev deyib. Razi Nurullayev bildirib ki, hazırki dövrdə sərfiyyat əvvəlkindən iki dəfə çox olacaq. Eyni zamanda kreditlərin də dondurulmasına ehtiyac var.